Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Baku TV nəfərində günün yekun xəbər buraxılışını təqdim edirik. Studiyada Yelmar Məmmədidir. Vaxt itirmədən başlayaq anonslardan. Azərbaycanla Ermənistan arasında sərhəd dirəklərinin sayı 40-a çatdı. Başnazirin müavini Şahin Mustafayevin xidməti aparılan işlər barədə məlumat yaydı. Ukraynaya qoşun yeridilsə, dünya fəlakəti olacaq. Dmitri Medvedevdən qərbə hədə dolu ultimatum. Kirayələrin qiyməti biraz yüksəkdir. Ardasa başlayır 450-500. Münasib qiymətə kirayə ev tapmaq çətinləşib. Mənzil bazarında nə baş verir? İndi isə daha ətraflı. Ermənistanla sərhədlərin delimitasiyası istiqamətində fəaliyyət davam edir. İndiyə dək görülən işlər barədə Şahin Mustafayevin xidməti məlumat yayıb. Azərbaycanla Ermənistan arasında sərhəddə koordinatların dəqiqləşdirilməsi işləri çərçivəsində aparılan geodeziya ölçmələr əsasında 2024-cü il mayın 6-sına dək 40 sərhəd dirəyi quraşdırılıb. Bu barədə Başnazirin müavini Şahin Mustafayevin xidməti məlumat yayıb. Bildirilib ki, iki dövlətin ekspert qruplarının işi davam edir. Xatırladaq ki, Azərbaycan və Ermənistan arasında dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyası və Ermənistanla Azərbaycan arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyanın 8-ci görüşünün yekunları üzrə əldə edilən razılaşmalara müvafiq olaraq 2024-cü il aprelin 23-də ölkələrin ekspert qrupları Azərbaycan və Ermənistan arasında sərhəddəki geodeziya ölçmələrinə əsaslanaraq koordinatların dəqiqləşdirilməsi prosesinə başlayıb. Ehtiyatdan çağırılan hərbi vəzifəlilər təlim toplanışına cəlb olunub. Müdafiə Nazirliyindən verilən məlumata görə çağırışçılar burada müxtəlif döyüş tapşırıqlarını yerinə yetirəcəklər. Müdafiə Nazirliyinin 2024-cü il üçün hazırlıq planına əsasən, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti ilə birgə tədbirlər çərçivəsində hərbi hissələrdə bir qrup hərbi vəzifələrlə keçirilən təlim toplanışı davam edir. Toplanış məntəqəsinin qərargahında müvafiq qeydiyyatdan və həkim müayinəsindən keçən hərbi vəzifəlilər hərbi geyim, həmçinin digər zəruri vasitələrindən təmin olunurlar. Hərbi vəzifəlilərlə maarifləndirici söhbətlər aparılır, onlara təhlükəsizlik qaydaları çatdırılır, eləcə də sıra hazırlığı üzrə məşğələlər keçirilir. Təlim toplanışı çərçivəsində plana uyğun olaraq hərbi vəzifəlilərin döyüş hazırlığı səviyyəsinin, bilik və bacarıqlarının artırılması, təlim sayəsində praktiki vərdişlərinin təkmilləşdirilməsi məqsədi ilə müxtəlif tapşırıqlar icra ediləcək. Vətən müharibəsindən sonra Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması üçün müxtəlif platformalarda keçirilən görüşlərdə razılıq əldə edilmədi. Lakin iki ölkə arasında vasitəçi olmadan aparılan danışıqlar tam əksinə müsbət nəticələrlə yadı qaldı. İndi isə sülh sazişinin gündəmdə olduğu bir vaxtda iki ölkənin xarici işlər nazirlərinin Qazaxıstanda görüşünün planlaşdırılması Bakı ilə İrəvan arasında sülh müqaviləsinin də vasitəçi olmadan mümkünlüyünü gündəmə gətirir. Ekspertlər mövzu ilə bağlı fikirlərini bölüşdülər. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri 3 aydan sonra yenidən bir araya gələcək. Ceyhun Bayramov və Ararat Mirzoyan mayın 10-da Qazaxıstanda görüşəcəklər. Ermənistan parlamentinin spikeri Alen Simonyan isə görüşdən qabaq sülh müqaviləsinin mümkünlüyü barədə açıqlama verib. Üstəlik, görüşün vasitəçi olmadan keçiriləcəyini də nəzərə alsaq, eləcə də Bakı və İrəvanın mübahisəli məsələlərə məhz vasitəçi olmadan aydınlıq gətirmələri sülh müqaviləsinin də birbaşa danışıqlarla mümkünlüyünü gündəmə gətirir. Tərəflər birbaşa təmas vasitəsilə ortaq məxrəcə gələ bilirlər və yaxud hansısa bir əgər mərasim keçiriləcəksə, orada qonaqların iştirak etməsi mümkündür. Amma bu qonaqlar hansısa bir xüsusi statusla iştirak etməyəcəklər, yəqin ki, və yaxud hər hansı bir ölkə və yaxud təşkilat dəvət olunmadan da Azərbaycan və Ermənistan sülh müqaviləsi imzalaya bilərlər. Kənar müdaxiləyə qənaətimə görə ehtiyacı yoxdur və ötən zaman kəsiyi də bunu sübuta etdir. Təbii ki, Azərbaycanla Ermənistan arasında müxtəlif platformalarda keçirilən görüşlərə və onların nəticələrinə nəzər salsaq, görərik ki, iki ölkə birbaşa təmaslarla, yəni kənar müdaxilələr olmadan razılaşmaya daha yaxındır. Bu baxımdan Qazaxıstanda vasitəçi olmadan keçirilən görüş də Bakı ilə İrəvan arasında münasibətlərin tənzimlənməsi üçün növbəti mərhələ hesab oluna bilər.
Bugünə qədər keçirilmiş iki tərəfli görüşlər, üçüncü, dördüncü tərəflərin maraqları gündəmə gəlmədən aparılmış müzakirələr bizi sülhə daha sürətli şəkildə yaxınlaşdırıb. Nəinki hər hansısa bir formada vasitəçilərin yaratmaq istədiyi bir platforma. Çünki digər dövlətlərin maraqları, regionla bağlı hər hansı bir niyyətləri gündəmə gələndə, regionda sülh və sabitliklə bağlı əldə olunmuş razılıqların icrası kifayət qədər gecikdirilə bilər. Verilən bəyanatların etibarlılığı gündəmdən düşür. Ona görə də biz iki tərəfli formada Ermənistan-Azərbaycan arasında diyaloqun davam etdirilməsi, danışıqların davam etdirilməsinin tərəfdarı olduğumuzu ilk gündən açıq şəkildə bəyan etmişik. Bundan sonraki mərhələdə keçirilən görüşlərdən də gözləntilər əldə olunmuş razılıqların icrası ilə bağlı Ermənistan tərəfindən eyni qətiyyətli və konstruktiv mövqeyi nümayiş etdirilməsidir. Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması və ilk növbədə mövcudluğunu qoruyub saxlamağa çalışan rəsmi İrəvan üçün daha çox əhəmiyyət kəsb eləyir. Bu baxımdan Ermənistan rəhbərliyi qətiyyət nümayiş etdirərək götürdüyü öhdəliklərə əməl etməli, onu uçuruma aparan kənar qüvvələrin təsir və təzyiqlərinə uymamalıdır. Nikol Paşinyan Ermənistanla Rusiya arasındakı gərginlikdən danışıb. Başnazir yenə də ölkəsinin hazırki aqibətinə səbəb kimi qarşı tərəfi günahlandırıb. Qeyd edib ki, rəsmi Moskvanın İrəvan qarşısında öhdəlikləri olub, lakin bunların heç biri yerinə yetirilməyib. Ermənistanın başnaziri Nikol Paşinyan Rusiya-Ermənistan münasibətlərində yaranan durğunluğa aydınlıq gətirib. O, hətta hakimiyyətə bu məsələdə bəraət də qazandırmaq istəyib. Belə ki, başnazir Mülki Müqavilə Partiyasının iclasında bildirib ki, biz Rusiya ilə münasibətlərdə heç bir səhvə yol verməmişik. Biz Rusiya ilə münasibətlərdə heç bir səhv etməmişik. Tərəfdaşlarımız heç nəyə işarə edib deməyəcəklər ki, sizin burada filan öhdəlikləriniz olub. Bu öhdəliklər yerinə yetirilməyib. Amma biz tam əksinə, onların öhdəliyi olub, amma icra etmədiyi bir sıra məqamları qabarda bilərik. Paşinyan həmçinin onu da vurğulayıb ki, İrəvanın qaldırdığı suallar qanuna uyğundur və Ermənistan Rusiya hakimiyyətindən hələ də onlara mənalı cavab gözləyir. Biz cavab almayana qədər bu məsələ həll olunmayacaq. İki ölkə arasında gərginlik davam edəcək deyə başnazir bildirib. Qərb ölkələrinin Ukraynaya qoşun göndərməklə bağlı bəyanatları rəsmi Moskvada çox ciddi şəkildə izlənilir. Belə bir ehtimalın gerçəkləşəcəyi təqdirdə Rusiya tərəfi hazırlıqlarını ən yüksək səviyyədə saxlayır. Bununla da Rusiya tərəfi Qərbin belə bir addım atacağı təqdirdə hansı təhlükə ilə qarşılaşacağını göstərməyə çalışır. Elə Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev də bununla bağlı sərt xəbərdarlıq edib. Rusiya qərb qoşunlarının Ukraynaya göndərilməsinə cavab verəcək. Bunu Rusiya Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev deyib. Onun sözlərinə görə Ukraynaya qoşun yeritmək qərb dövlətlərinin birbaşa Rusiyaya qarşı müharibəyə başlaması kimi qəbul olunacaq və qlobal fəlakətlə nəticələnəcək. Qərb siyasi elitası arasında öz qoşunlarını Ukraynaya göndərməyə çağıran məsuliyyətsiz insanların səsi getdikcə artır. İndi onun tərkibinə Amerika Birləşmiş Ştatları Konqresinin nümayəndələri, Fransa və Böyük Britaniya rəhbərliyi, Baltikyanı ölkələrdən və Polşadan olan ayrı-ayrı rəsmlər də daxildir. Qoşunlarınızı Ukrayna ərazisinə göndərmək onların ölkələrini birbaşa müharibəyə sövq etməsi ilə nəticələnəcək və biz buna cavab verməli olacağıq. Dünya fəlakəti gələcək. Elə buna görə də aprelin 6-sında Rusiya ordusu təlimlərə, o cümlədən qeyri-strateji nüvə silahlarının hazırlanması və istifadəsinin praktiki sınaqlarına hazırlıq işlərinə başlayıb. Rusiya Federasiyası Təhlükəsizlik Şurasının sədr müavini sonda onu da əlavə edib ki, Moskvanın cavabından qərb ölkələrinin liderləri nə Kapitoli təpəsinə, nə Yelisey sarayına, nə də Dining küçəsi ona sığına biləcəklər. Davam edirik. Bakıda ailə faciəsi baş verib. Ramana qəsəbəsində qeydə alınan hadisə zamanı 18 yaşlı ər 22 yaşlı həyat yoldaşını boğaraq öldürüb. Artıq qətli törətməkdə şübhəli bilinən Nurəddin Məmmədov saxlanılıb. Qonşular hadisə ilə bağlı danışıblar. Sabunçu rayonunun Ramana qəsəbəsi 3-cü mədən adlanan nömrəsiz fərdi yaşayış evlərinin birində 28 yaşlı Nurəddin Məmmədov aralarında yaranan mübahisə zamanı 22 yaşlı həyat yoldaşı Ayşən Məmmədovanı boğaraq qətli yetirib. Hadisədən sonra cinayəti törətməkdə şübhəli bilinən Nurəddin Məmmədov polis əməkdaşları tərəfindən saxlanılıb. Mən hadisəni evdə idim, gördüm polis gəldi, gəldim arxasınca görüm nə olub. Dedi ki, qonşu yoldaşını boğub öldürüb. Sakit ailə idi. Bir dənə heç kimdən işləri yox idi.
işe gedir, eve gelirdi. Yox, yoldaş da bayra çıkmırdı. Biz böyle tanımışıq onları. Neçə ildir burada konuşurdular. Necə gözəl tərbiyəli gəlin, baş aşağı. Heç dinə başını qaldırıb bir adama, salam verəndə də baş aşağı. Qonşular Allah şahididi. Əri də onu elə çox istəyirdi, elə çox istəyirdi. Neçə ay bundan qabaq dedilər ki, ya boşanacaq, nə edəcək? Əri getdi, getdi, qoydu qapısına. Bulvardan belə, hər yerdən belə iki övladı var. Hər şeyi də işləyirdi, gətirirdi, qazanırdı. Eşidəndə inanmadım. Sonra bildim ki, kim, həmən qız yadıma düşdü, bir dəfə bizim evə gəlmişdi, Ayşə anadı. Amma yəni qızda baxarsan, elə bir qızın elə bir içdən daxili gözəliyi var. Körpə balaları var idi, elə qadın olur, belə dəlisov balaları üçün belə canfaşanlıq elə istəməyərəkdən olub. Qorxutmaq istəyib, ağlayıb, o adam özü də ağlayıb. Mayın 5-i paytaxtın Sabunçu rayonu ərazisində 2002-ci il təvəllüdlü Ayşə Məmmədovanın öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 1996-cı il təvəllüdlü Nurəddin Məmmədovun rayonun Ramana qəsəbəsi ərazisində arvadı Ayşə Məmmədovanı boğaraq qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Nurəddin Məmmədov şübhəli şəxs qismində tutulub. Hazırda ibtidai istintaq davam edir. Cəlilabadda itkin düşən 18 yaşlı oğlandan 9 gündür ki, xəbər yoxdur. Nəsib Quliyevin aprelin 27-sindən aparılan axtarışları bir nəticə verməyib. Əməkdaşlarımız Uzuntəpə kəndində olub, məsələ ilə maraqlanıblar. İzləyək. Cəlilabadın Uzuntəpə kənd sakini 18 yaşlı Nəsib Quliyev aprelin 27-sində yaşadığı evi tərk edib və bundan sonra ondan hər hansı məlumat almaq mümkün olmayıb. Mən üzrə getmişəm. Getmişdim. Uşağım evdə mal heyvana baxırdı. Gəldim, mən gəlinimdən soruşdum ki, Nəsib anı? Dedi, Nəsib, bilmirəm, saat 11-in yarısı idi, 10 idi, evdən o çıxan çıxıb, gəlməyib. Dedim, niyə? Dedi, bilmirəm. Təzə paltarın geyib, təzə ayaqqabısın geyib, şalvarın geyib, qara krasovka ayağında, cin şalvar əynində, qara kutka. Kimlə gəzirdi, kimlə eləyirdi, hamısını axtardım. Telefondan nə onların gəzdiyi uşaqları var, hamısından xəbər aldım. Heç kim boyun çəkmədi. Dedi, bilmirik, görməmişik. Heç bir yerə getmir. Adı elə Cəlləbada o gedəndə də elə mənlə gedib, mənlə gələrdi. Ümumiyyətlə, Cəlləbadda heç əməlli tanımır. Kətdən başqa heç yerə gedə bilməz. 2004-cü ildə ailə qurmuşam İbrahimov əmni ilə. Ondan bir uşağımız olub. 2006-cı ildə, 2009-cu ildə ayrılmışıq. Uşaqla təsadüfən görüşlərim olurdu, icazə verilmirdi uşaqla görüşüm olmağa. Yanvar ayı gəldi, uşaq bir həftə qaldı mənlə. Mənlə qala bilmədi. Çünki o ərkən böyücülüşdür, elə nətər deyim, pis-pis əməlləri var idi. Yəni, içkiyə ya da meyilli idi, sigaret də çəkirdi. Məndən ayrılıb, babası gilə getdiyindən, indi 10 gündür, çünki uşaq yoxdur. Uşaq da normallıq, normal idi, məktəb oxuyurdu, dərs oxuyurdu, yaxşı idi. Elə də dəcəl uşaq deyirdi, sakit uşaq. Həmişə gəlib orada bizim evin arxasında kran var, oradan su götürərdi, sakit. Qayıdıb çıxıb gedərdi. Yəni, heç kimə dəyib dolaşan ondan, dələşir uşaq kimi onu tanımıram da, elə belə. Yəni, gözəl uşaq kimi tanıyıram. İndi nə problem olub evdən çıxıb gedib onu mən yalan deyərəm. Qeyd edək ki, Nəsibin valideynləri ayrılandan sonra o, ana-babası İbrahim İbrahimovun himayəsində qalıb. Anası isə Türkiyədə ailə qurub və orada yaşayır. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, Nəsib Quliyevin tapılması istiqamətində axtarış tədbirləri davam etdirilir. Bazarlarda, eləcə də marketlərdə mövsümündən tez yetişdirilən meyvələrin qiyməti ceyran belinə qalxıb. Kilasın 1 kiloqramı 100 manata təklif olunur. Satıcılar isə deyir ki, qiymət məhsulun iri və balaca olmasına görə dəyişir. Alıcılar arasında qızıl qiymətinə satılan kilası alanlar da az deyil. Bəs kilası belə dəyərə mindirən nədir? Hansı özəlliyi var? Növbəti surətdən biləcəksiniz. Marketlərin birində kilosu 100 manata satılan gilas cəmiyyətdə böyük müzakirələrə səbəb olub. Mövsümü yaxınlaşan meyvələrin niyə belə baha olduğunu araşdırmaq üçün üz tutduq bazarlara. Hazırda satışda kilosu 100 manata olan gilas var. Alarsınızmı onu?
Vallahi ihtiyac olsa almaq olardı. Yəni elə belə yox. Ciba uyğun deyildi yani. Necə nə ihtiyac olasın? Necə bir ehtiyac? Ki, üzürəm, hamilə qadındır, belə şeylərə xəstə istəsə almaq olar. 100 manata əlbəttə yox. Pulun yoxdur, alıb yemədə. Burada nə var ki? Ürəyiniz çəksə necə? Ürək çox istəyir. Xeyr. Bahadır sizcə? Bəli. Qiyməti sizcə neçə olmalı? 5 man, 3 man, 2 man. Mövsüm meyvələrdən hansıları alırsınız? İndi çiyələk təzə çıxıb. Gəldim, indi çiyələk aldım. 1 manat 50 qəpik. Mövsümündə alaram. Yəni, indi mən əslində meyvələri mövsümündə alıram. Birinci heç uyğun deyil bu dəqiqə baxdı. Yəni, məsləhət də deyil almaq. Araşdırmalarımızdan bəlli oldu ki, təkcə marketlərdə yox, bazarlarda da gilas qızıl dəyərindədir. Satıcıların sözlərinə görə gilası da qısa müddət əvvəl qiyməti kəllə çarxa qalxan alça və çiyələyin aqibəti gözləyir. Hazırda satışa yeni çıxarılan əriyin qiyməti isə gilasla müqayisədə dəfələrlə ucuzdur. Gilasın qiyməti neçədir? Kilogram 30 manat. Bayaq 100 manat dedilər axı. Ola bilər 100 manatlıq da var da, yəqin xarici gilasdır. Yerli məhsul 30 manatdır, xarici var, o 100 manatdır. Özəlliyi nədədir ki, bunların 100 manat olanların? Xarici iri məhsuldur, həm də xaricidir də. Tələbat var onların? Elə də yox. Alan onu alır, mən 30 manatlıq alır. 100 manatlıq gilasın özəlliyi nədir ki? Heç bir fərqi yoxdur, eyni şeydir, eyni datdır. Qiymət fərqinin səbəbini soruşduqda aldığımız cavablar belə oldu. Gilas 35-40 manat arasıdır 1 kilogram. Satışda 100 manatı olan gilaslar da var, onların fərqi nədədir? Balaca böyüklüyündə. Yəni çeşidlənir. İriləri biraz baha satılır, balacaları münasib ucuz. Nə üçün ərik daha ucuzdur, gilas daha bahadır? Əriyin mövsümü deyil, gilasın da. Hər ikisinin mövsümü 10-15 gündən sonra qiymətləri münasib olacaq. Hal-hazırda panik şəraitində yetişdirildiyi üçün hər ikisinin qiyməti biraz bahadır. Amma gilas ərikdən daha bahadır. Səbəbi nədir? Az olduğu üçün. Hələ ki, məsələn, bir bağda 3-4 kilo gilas çıxır. Ərik, məsələn, 5 manata satırıq, 6 manata satırıq. Bakıda zirədə əkilib. Hamı istəyir ki, nobar alsın. Hər bir şeyin birincisi nobar alsın. Gözə necə bahaydı, indi yenib. Hər bir halda mövsümündə kilosu 2-3 manata satılan gilası vaxtından əvvəl qızıl qiymətinə almaq başa düşülən deyil. Təbii ki, seçim vətəndaşların öz biləcəyi işdir. Bakıda kirayə mənzil bazarında canlanma müşahidə olunur. Ekspertlər deyir ki, yaxın müddətdə evlərin qiymətinin artmağı bir tərəfə, mənzil tapmaq da müşkülə çevriləcək. Bəs artıma səbəb nədir? Əməkdaşımız Ceyhun Piriyev məsələyə aydınlıq gətirib. Kirayələrin qiyməti biraz yüksəkdir. Ardasa başlayır 450-500, hətta Bakıxanov ərazisində 700-800. Daşınmaz əmlak bazarındakı bahalaşma kirayə evlərin qiymətlərində də özünü göstərir. Belə mənzillərin qiymətləri də yüksəlməkdə davam edir. Tələbat da var, kirayələr də var. Amma hansısa vətəndaşlar gəlir, müraciət edir. Onların ciblərinə uyğun kirayələr yoxdur da. Demək olar ki, kirayələrin qiymətində fərqlər keçən ilkinə baxanda bu ilkində o qədər fərqlər var ki. Ardasa bir 30%-40% artımlar var. Keçən il 300-350 manat olan evlər, bugünkü günü 500 manat, 450 manat. Qiymətləri də artıran səbəblər bugünkü günü, yəni demək olar ki, bu iqtisadiyyatla bağlıdır. Evlərin qiyməti həddindən artıq bahadır. Məsəl üçün, bu evi alırsa 200-250 minə, o kirayə neçə verməlidir. Yəni, bunun təmirlə bağlı, onun içinə yığdığı əşya ilə bağlı. Yəni, belə baxanda, ona görə də qiymətlərdə artımlar var. Daşınmaz əmlak eksperti Elnur Fərzəliyev hesab edir ki, köhnə binaların yeniləri ilə əvəz olunması aşağı qiymətə təklif olunan kirayələrin sayını azaldıb. Sökülən hər köhnə çox mənzili yaşayış binasının yerində yeni tikili binalar tikilib təhvil verildikdə, yeni tikili binalardakı mənzillərin kirayə qiyməti digər köhnə tikili binalardan ortalama 2 dəfəyə qədər daha baha qiymətə təklif olunur. Və bugünə qədər artıq paytaxt Bakı şəhərində onlarla köhnə çox mənzilli yaşayış binalarının və fərdi yaşayış evlərinin ibarət olan yaşayış massivlərinin sökülməsi kirayə mənzil bazarında ucuz kirayə mənzillərin sayını daha çox azaldı. Və bu proses sürətlə getdikcə yaxın gələcəkdə artıq paytaxtın mərkəz və mərkəzi yaxın ərazilərində ucuz qiymətə kirayə mənzillər əlçatan olmayacaq. Hal-hazırda kirayə mənzil bazarında
nisbi sakitlik hökm sürür. Artıq bir neçə aydan sonra ali təhsil müəssisələrinin bağlanması səbəbindən tələbələrin böyük hissəsi bölgələrə axın edəcəklər və yay aylarında kirayə mənzil bazarında hökm sürən nisbi sakitlik səbəbindən qiymətlərdə nisbətən enmələr müşahidə oldu. Ekspert onu da bildirib ki, tələbələrin paytaxta axını ilə əlaqədar olaraq avqust ayının 15-dən etibarən yenidən mənzil qıtlığı və qiymət artımı müşahidə olunacaq. Bu sonuncu sujetimiz idi. Siz isə bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace peki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Setinetdə 18-ci, Konnektivdə 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımında isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV ATV Plus-da da yayımlanır, odur ki, axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Növbəti buraxılışlarda görüşənə dək, sağ olun, gecəniz xeyir qalsın.